Son günlər Azərbaycan-Ermənistan dövlət sərhədində Ermənistan silahlı qüvəllərinin bölmələri tərəfindən Azərbaycan ordusunun mövqeləri intensiv atəşə tutulur. Ötən gün axşam saatlarında Ermənistan silahlı qüvəllərinin bölmələri dövlət sərhədinin Basarkəçər rayonunun Yuxarı Şorça və Əzizli yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərindən Kəlbəçə rayonunun Zivel və Yellicə yaşayış məntəqələri istiqamətində yerləşən ordumuzun mövqelərinə müxtəlif növ atıcı silahlardan atəş açdı. Bütün istiqamətlə də bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb. Məlumatı Müdafiə Nazirliyi yayıb bildirilib ki, son günlər Azərbaycan-Ermənistan dövlət sərhədində baş verən gərginliyə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasət rəhbərliyinin üzərinə düşür.